Alaca kimi oyunu başa vurmayıb. Neftçinin hücumu devam edir. Altan. Altan yaxşı oynadı. Sol canlı Altan ötürməsi. Dəqiq olmur artıq. Hakim saatına baxır. Və görüş başa çatır. Çox təəssüf. Amma yox hələ ki hakim oyunu başa vurmayıb deyəsən. Bəli oyun başa çatıb amma meydanda belə boşa gəlməz hadisələr də yaşanır. İstəməzdik belə hadisələr olsun. Vadas Neftçi oyundan sonra meydanda xoşa gəlməz hadisələr yaşanır və hakim artıq oyunu başa vuran kimi hakim vəziyyəti sakitləşdirməyə çalışır. Vadas isə növbəti mərhələdədir. Çox təəssüf Neftçi bu oyunda üstünlüyünü qoruyub saxlaya bilmədi. 71-ci dəqiqədə Araz Abdullayev hesab açsa da 91-ci dəqiqədə Vukovicin vurduğu qol hesabına Vladas növbəti mərhələyə keçir. Bugün Inter və Qəbələ bizi sevindirsə də Neftçi bu işin öhdəsindən gələ bilmədi. Hörmətli tamaşaçılar, İdman Azərbaycan kanalı sizə Vladas Neftçi oyunu canlı yayımı təqdim etdi. Oyuna Elnur Məmmədli işarə etdi. Sağ olun, gələn görüşlərə dək.